məşğulluğa da müraciət eləmişəm. Onlar da yəni araşdırır, işlə hələ təmin edə bilmirlər məni. Biləsuvar rayonu Çaylı kəndindən Vətən müharibəsi şəhidinin anası bir müddətdir ki, rayon rəhbərliyinə iş üçün müraciət edir. Könül istərdi ki, şəhid analarının sosial təminatı ilə olsun ki, işləmək ehtiyacı duymasınlar. Ancaq ümid edirik ki, rayon rəhbərliyi şəhid anasının bu müraciətini nəzərə alacaq. Mən şəhid anasıyam, Məmmədova Həcər Əmiş qızı. Biləsvarın Çaylı kəndində yaşayıram. Neçə dəfələrlə icra nümayəndələrinə müraciət edib iş tələb eləmişəm. Mənim bir yerdən gəlirim yoxdur. Xəstəxananın müdiriyyətinin yanında da oldum. Hər yerdə olmuşam. Məni xahiş edirəm işlə təmin edin. Hamısı deyir ki, iş yoxdur. Siz kimlərə müraciət eləmişsiniz? İcra hakiminə də müraciət eləmişəm. Xəstəxananın işçi müdürü Xoşbəxt xanımın da yanında oldum. Məşğulluğa da müraciət eləmişəm. Onlar da yəni araşdırır, işlə hələ təmin edə bilmirlər məni. Bizim fəxrimiz, sizin oğlunuz bizim fəxrimizdir, canımız ciyərimizdir. Hamımızın şəhididir, hamımızın balasıdır. İndi ona pul veriblər. Ailəsi var idi? Bəli, ailəsi var idi. Pul ailəsinə verildi. Bəli. Neçə övladı var? Övladı yoxdur. Övladı yoxdur, o pul verilib onun ailəsinə, sizin razılığınızla. Bəli, razılığınız. Hal-hazırda heç yerdə işləmirsiniz. Sizin tələbiniz işlə təmin olunmağındır. Bəli, işlə təmin olunmaq. Və bayaq sizlə söhbətdə də dediniz ki, texnikum qurtarmısınız. Bəli. Sizin ixtisasınız nədir? Rabitə 07. Çox ya, o vaxt 07, indi təbiidir, belə... İndi kompüterləndiniz, yəqin ki, siz onu bacarmırsınız. Bəli. Sizin xahişiniz sizin işlə təmiz olunmalıdır. Mən bütün dövlət məmurlarına buradan xahiş edirəm. Bu bacının həqiqətən də bayaq söhbət etdik. Ailə vəziyyəti çox çətindir, maddi durumu çox çətindir. Buna kömək eləməyizi xahiş edirəm. Xahiş edirik ki, bu bacıya Çaylı kəndindəndir. Oğlu vətən müharibəsində şəhid olub. Allah onun qəbrini nurla doldursun. Bu anıya bizim kömək eləməyimizin hər birinin borcudur. Yəqin ki, buradan bizi... Yəni bir oğlu da Kəlbəcərdə əskərdir. Bir oğlu da hal-hazırda Kəlbəcərdə qulluq eləyir. Əskərdir, yəni sağlıqdır. Valla, sözün qurtaran vaxtıdır. Heç bir sözlə demək olmur. Və dəfələrlə çoxdan müraciət edirsiniz? Bəli, haradasa fevralın əvvəlindən, yanvarın axırı fevralın əvvəlindən onunla məşğulluqda olmuşam. Bu gündə, ayın tarixi, məsəl üçün, lisəsidir, bu günü 25-26-sı Xocalı faciəsi günüdür. Bu gündə Xoşbəxt xanımın yanında oldum. Biləsvar rayon xəstəxanasının müdiriyyətinin yanında. Yəqin ki, sizin bu çıxışdan sonra aidiyyəti orqanlar bu işlə məşğul olub, sizi işlə təmin edəcəklər. Sağ ol, qəhrəman oğul yetişdirmişsiniz. Hamısı bizim canımız, ciyərimizdir. Tarix yazan uşaqlardır və heç vaxt onları unutmayacaq. Təşəkkür edirəm, bacım.